Hər vaxtınız xeyirli olsun kanalımızın dəyərli izləyiciləri. Bu gün sizə Masazır qəsəbəsində çox super, möhtəşəm bir həyət evin təqdim edirəm. Sizən xahiş olunur ki, videoya sona acən diqqətlə baxasınız. Yə, çox gözəl evdir, maraqlı bir evdir. Otaqları genişdir, əsl sizin axtardığınız tipdə əla bir həyət evidir. Evimizin fasadı kabançıq daş ilə bəzədilmişdir. 2 mərtəbədən və geniş 5 otaqdan ibarətdir. 3.3 sotdadır. Hardasa 3 sot yarım. 3 sot yarım demək olar. Həyətində tam rahatlıqla 3 maşın yerləşir. Geniş bir torpaq sahəsi ayrılıb. Yəni bağ yaratmaq üçün. Burada da belə bir torpaq sahəsi ayrılıb ki, yəni gül, ağac, dekorativ ağaclar əkmək üçün. Evin hər iki tərəfindən, baxın, bu hissədən və bu hissədən yanına və arxasına keçmək mümkündür və qeyd etdim ki, kombisi var evi. Yanına baxın, tam rahatlıqla keçmək yolu, çox super bir evdir, həqiqətən də. Belə deyə bilərəm ki, sizin axtardığınız tipdə, axtardığınız genişlikdə bir həyət evidir. Evimizin baxın, arxasında da yeri var. 4 bir tərəfinə evin tam rahatlıqla keçməyə olur. Qoşa daşla tikilib, mərtəbələr arası monolit betondur, birinci mərtəbə istipoldur. Çox gözəl, super bir evdir, həqiqətən də məsləhətdir. Gözəl Təmirli, keyfiyyətlidir. Geniş bir, fərah bir evdir. Belə bir həyətyanı sahəsi var. Həyəti də genişdir. Evimizin fasadı, baxın, kavançiq daşı ilə işlənmişdir. Belə bir gözəl görüntüə malikdir və evimiz kürsülü evdir. Baxın, burdan gördüyünüz kimi evimiz kürsülü evdir. Hardasa yerdən 4 daş, 5 daş kürsüdədir. Belə bir gözəl giriş hissəsi var. Çox Yəni gözəl təmir olunmuş, gözəl keyfiyyətlə qurulmuş əla bir evdir. Belə bir geniş foyesi var. Pülekanları taxtalandır, mərtəbə arası monolit betondur. 1-ci mərtəbə və mərtəbələr arası monolit betondur. Baxın, 1-ci mərtəbədə pülekənlərin alt hissəsində belə bir əlavə vədanlığı yığmaq üçün şıqaq düzəldilib və kollektor sistemi burada yığılıb. Qiyməti də, yəni bugünkü bazar qiymətinə baxdıqda Yaxşı bir qiymətlə satışa çıxıb, yəni bahalı qiymət deyil, ucuz bir qiymətdir. Və e, evimizin ən maraqlı yerini bir azdan sizə çəkib təqdim edəcəm. Baxın, bura evimizin salonudur. Yəni normal genişlikdə salonu var. Ən maraqlı, ən gözəl yeri isə bizim baxın belə bir mətbəxidir. Mətbəx qonaq otağından, yəni deyə bilərəm, ki, genişdir. Yəni arzulanan Mətbəxdir, mətbəxinin 2 işıq düşən pəncərəsi var. Gözəl səliqə ilə təmir olunub və yeri istidpoldur. Həqiqətən də, yəni istəsəniz buranı zal, studiya kimi də istifadə edə bilərsiniz və geniş bir mətbəx kimi də istifadə etmək olar. Tavanında spotlar düzəldilib, çox geniş mətbəxi var, qonaq otağı ölçülərində ən yəni, həqiqətən arzuladığı, hər kəsin istədiyi tipdə geniş bir mətbəxtdir. Yəni, bu evdə heç bir irad, yəni inanmıram ki, tutulsun. Otaqların genişliyi hamısı çox yaxşıdır. Mətbəxi də genişdir. Burada evimizin 1-ci mərtəbədə belə bir köməkçi yataq otağı yerləşir. 1-ci yataq otağıdır. Qəyimizin baxın belə bir geniş, işıqlı, zövqlə təmir olunan Əla bir qonaq otağı var. Hər bir otağa kombi xətti çəkilib, qonaq otağında televizor, konsol xətti hamısı çəkilib, qaz, su, işıq, mərkəzi kanalizasiya sistemi hamısı var, qaydasındadır, sənədlər də hamısı qaydasındadır. Material qaydada alqı-satqı olacaq. Bütün, e, yəni otaqların pəncərəsi öz həyətinə baxır, işıqlı evdir. Həyətləri, torpaq sahəsi var. Bu otaq genişdir. 1-ci mərtəbə, 2-ci mərtəbə monolit betondur. Bu evdə inanmıram ki, nəsa bir irad tutulsun. Çox gözəl səliqəli, hər bir incəliyinə kimi düşünülmüş əla bir mülkdür. 2-ci mərtəbədə yerləşir belə bir kiçik yataq otağı və qeyd etdim ki, yataq otağlarında da kondensiya xəttinə kimi çəkilib, kombisi qoyulub. Rasxodu az bu ev ilə low lowu deyildə demək olarsa, rasxodu azdır. Evdə ən əsas pul aparan aksessuallardan biri kombidir və kombi də qoyulub. Bu yataq otağıdır. Yataq otağı genişdir və yataq otaqları yata yata çox genişdir. İstəsəz buranı qonaq otağı da edə bilərsiniz. 2 radiator qoyulub. Böyük yataq otağıdır. Bu yataq otağından, yəni yataq dəstiyi yerləşdirib hərəkət etmək üçün böyük bir sahəsi qalır. Çox böyükdür, yəni ölçüləri çox genişdir. Konsol, xətbə, televizor, xətt də hamısı seçili, düşünülüb. Qiyməti də yaxşı bir qiymətdir həqiqətən də. Cəmi 115 min manatla satışa çıxıb. Yəni 115 min manat Start qiymətdir, endirim olacaq, təbii ki, real müştəri gəlib evə baxdıqdan sonra kredit yolu ilə satılmır, nağd şəkildə satılır. 3 sot yarımda belə bir 5 otağlı, təmirli, keyfiyyətlə tikilən, geniş otaqlara malik olan, səliqəli, gözəl bir mülk satılır. Qeyd olunan telefon nömrələri vasitəsilə əlaqə saxlaya bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olun, videolarımızı bəyənməyi, izləməyi unutmayın.